hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsam, ne sende ne bende hayata sevgi kalmaz. Sen bugün ben beni unutsan, inan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsam, ne sende ne bende hayata sevgi. Seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Bana bakma, artık o hisler de geçmiş oldu. Artık bu gözler de yoruldu. Bu kadar yalan meydan. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Bu rüyanı madem ki terk ettin azın, ayrılmalıyım bu son sözüm. Sen bugünden beni unutsan, hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsan, ne sende ne bende hayata sevgi kalmaz. Sen bugünden beni unutsan, inan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsan, ne sende ne bende hayata sevgi kalmaz. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden.
ceyran. Sabahınız xeyir olsun əziz tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun dəyərli televiziya tamaşaçıları, dəyərli seyircilərim. Bax o ki mənə yazırdı, bircə səhər açılsaydı sizi görərdi efirdə. Bircə səhər açılsaydı bu sabah efirdə yayımlanardı. Bax elə həmin tamaşaçılarımıza deyirəm, sabahlarınız xeyir uğur açılsın. Bizi səbirsizliklə gözləyən o şənbə bazarını gözəl istirahətini keçirdi və amma səbirsizliklə də eyni zamanda bizi gözləyən dəyərli tamaşaçılarım. Hər kəsi salamlayıram. Sabahınız xeyir olsun. İnanın ki bu sevgi hər şey qarşılıqlıdır. Siz necə darıxmışdınızsa, bax biz də elə darıxmışdıq. Baxmayaraq ki istirahət günləri istirahət eləyirik, amma bu istirahətimizi sizi düşünə-düşünə eləyirik. Doğrudan, yəni səmimi olaraq söylüyorum. Və bu günləri də Allah qismət elədi, gəldi. Elə məkanımızda, eyni ünvanımızda, eyni saatda, hər zamanki kimi vəd elədiyimiz kimi gəlmişik sizlərlə görüşə. Yerin necədir Elvin? Qəşəng. İlk bax siftə sən elədin, divanımda eləşdin. İnşallah yaxşı olar. İnşallah yaxşı olar. Çox gözəldir divanım, çox bəyəndim. Həqiqətən çox zövqlü bir divandır. Doğrudur. Rəngi də gözəldir. Yaz rəngidir özdə. Görsən də. Yaz da gəlir də. Yeri gəlmişkən yaz da gəlir. Bəli, artıq bu ay maşallah olsun bayramlar fəslidir. Bayramlar ayıdır. Çox sevinirik doğrudan da hər kəsin deməli sevdiyi bir fəsildir. Sevdiyi inanmıram yazı kimsə sevmir. Çox gözəl bir, belə insan sevmək istəyir, qan qaynayır, hər şey gözəlləşir, insan oxumaq istəyir, oynamaq istəyir. Mən salamlayıram, Elvin də bizim qonağımız, sərsər ilə ilk ifası ilə başladı, Elvin Səyyafoğlu, gözəl müğənnimiz. Elvin, təşəkkür edirəm mən sənə, gözəl ifalarına görə və bugünlər eşitəcək sənə ifalarını, yəqin ki, irəliyən dəqiqələrimizdə. Əziz tamaşaçılarımız, bugünləri, bax belə deyim də, sanki bir sorğu keçirdəcəm. Bugünləri nə qədər çox SMS yazsaz, nə qədər çox zəng eləsəz, Elvini bir də dəvət eləyəcəm. Üçüncü gün bir də dəvət eləyəcəm. Görün, bəyənsəz bir daha dəvət eləyəcəm. İndi Elvin, bax da, bəyənsələr dəvət eləyəcəm. Bəyənməsələr də ki, dayı mən neyiniyim indi. Bəli, buraxırıq tamaşaçılarımızın öhdəçiliyinə. Mən bir daha hər kəsi salamlayıram bütün Azərbaycanın bölgələrindən bizi izləyən dəyərli tamaşaçılarımıza. Azərbaycanın hüdudlarından kənarda bizi izləyən tamaşaçılarımızı. Əlaqə telefonlarımızı xatırladım, SMS kodumuzu xatırladım və daha sonra isə verilişimiz davam eləsin. Bu günləri heç bir xüsusi olaraq mövzu qoymamışıq. İstəyirəm elə bu günləri gözəl musiqiçilərimiz bizimlə bərabər olacaqlar və daha sonra təbii ki, gözəl idmançımız bizimlə bərabər olacaq. Onlar haqqında söhbətlərimi eləyəcəm ki, elə xüsusi olaraq bir mövzudan danışmayaq. Hörmətli qonaqlarımız, hörmətli rejissorlarımız, siz də salamlayıram. Sabahınız xeyir olsun. Uğurlu iş günü arz edirəm hər birinizə. Maşallah olsun. Gəlin bir bərabər yanımıza bir verilişi də paylaşaq. Maşallah olsun. Çox aktivsiz, çox enerjilisiz bu günləri görə. Belə başa düşürəm. Və Sinsatır qardaşımızı salamlayıram. Sabahınız xeyir olsun. Pərviz Qasımov bizimlə bərabərdir. Xoş gəlmişsiniz siz də. Hər vaxtınız xeyir olsun. Bugünkü saat boyunca gözəl Sinsatır ifaçımız bizimlə bərabər olacaq və daha növbəti qonaqlarımızı da təqdim eləyəcək. Gəlsin növbəti qonaqlarımız, istəyirəm Elfin, elə tək qalmayaq da burada. Gəlsinlər yavaş-yavaş və daha sonra isə onların da gözəl ifalarını da eşitmək istəyirəm mən. Saz ifaçısı Sərkər Şəmkirli gəlsin. Şəmkirdən gəlmişsən mi? Ay Sərkər, sabahın xeyir olsun. Mikrofonu götür zəhmət olmasa. Sabahınız xeyir xanım. Hər vaxtınız xeyir, necəsiniz? Mən də çox sağ olun, yaxşıyam. Sizi gördüm, daha yaxşı olduq. Teşəkkür edirəm. Mən də bütün efir vasitəsilə Dünya TV tamaşaçılarını salamlayıram. Doğrudan xoş gördük, həqiqətən çox xoş oldu, böyük şərəf oldu burada olmağım. Təşəkkür edirəm. Bu gün də çox şıxsınız, onu da qeyd edəyim. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Gözəl ifalarını eşidəcəyik bu günləri. Bəlkə elə bir ifanı eşidək, olar mı?
Olar. Ürəyin istəyir. Bir ifanı səsləndir, zəhmət olmasa daha sonra növbəti qonaqlarımı da mən dəvət eləyim və sponsorlarımız haqqında sizlərə məlumat verəcəm məməzlərim. Bilirsiniz ki, verilişimin baş sponsoru, bax bu gözəl, gözəlliyi yaradan sizlər üçün, bizlər üçün Savalan Mebel evinə dərin təşəkkürlərimi bildirirəm. 17-ci mikrorayonda yerləşir. Biraz da sizə ətraflı şəkildə geniş məlumat verəcəm və bir sift eləyim görüm, necədir yerim, rahatdır yoxsa yox? Möhtəşəmdir, həqiqətən möhtəşəmdir. Çox rahat, çox gözəl. Məndəki gözəlliyə aşığı.
sağ ol. Pərviz söyləyəm, Sərkər. Pərviz, sənə də təşəkkürlərimi bildirirəm, minnətdaram. Gözəl ifaya görə həqiqətən də möhtəşəm idi hər şey. SMS-lər gəlib. Yox, Elvin, istəyən var imiş səni. Hə, sər-sər, elə gözəl ifa olanda bir baxdım Instagram səhifəmizə, gördüm, yox, yazırlar, maşallah olsun. Fərid yazır, salam sizi salamlayırıq, Elvin bəyin də mahnılarını bəyənirik, biz istəyirik Elvin bəyi tez-tez görək, efirlərdə gözəl bir mahnılar oxusun. Təşəkkür edirəm, siz istəyirsiniz, mən də sizlər üçün dəvət edirəm. Təşəkkür edirəm. Sonra yazırlar bizə, salam xanım, verilişiniz maraqlıdır, qonağınız Elvin Məmmədovun ifasını sevərək dinləyirik, uğurlar arzu edirik, hər zaman efirlərdə görünsün, yeni-yeni ifalarını gözləyirik. Təşəkkür edirəm, siz də çox sağ olun. Tunarlı Sayka yazır, salam, verilişinizi çox sevirik, Elvin efirdə görməyə çox sevindik, bizi sevindirməyə davam etsin, ifalarını çox sevirik, üçüncü gün inşallah yenə gözləyirik, xayiş edirik, gülüm mənim mahnısını ifa etsin. İrəliyən dəqiqələrimizdə yəqin ki, olacaq. Təşəkkürlərimi bildirəm, minnətdaram. Və növbəti qonağımızı da dəvət eləyək. Növbəti qonaqlarımız da gəlsinlər. Deməli, onlarla da salamlaşaq. Bir tamaşaçılarımız da görsünlər onları. Mən istəyirəm, idmançımızı dəvət eləyək. Daha sonra müğənnimizi dəvət eləyək ki, gəlsin ifası ilə bərabər bizə qatılsın zəhmət olmasa. Yaxınlarda da elə qalib olub, bilirsiniz də, mütəmadi olaraq bizim efirlərimizdə olur, ümumiyyətlə idmançılarımıza, Azərbaycanımızın gözəl oğullarına hər zaman yer ayırırıq, çünki qalibiyyətlərini işıqlandırıq və tamaşaçılarımız görsünlər, tanısınlar, bilsinlər bax belə oğullarımızı. Laçın İdman Klubunun vice-prezidenti, dəfələrlə Respublika çempionu, Avrasiya çempionu Elgün Çırağov gəlsin. Xoş gəlmişsən Elvin, gəl. Sənə əməkdar artist adı verəcək. Salam, sabahınız xeyr olsun. Təşəkkür edirəm. Bir əyləş, ürən harada istəyir. Salamlayıram səni də, təbrik edirəm. Uğurlarım bol olsun. Sağ olun, minnətdarıq. Yeri gəlmişkən, Alpaqut Federasiyasının prezidenti Aqil Acalova da salamlarımızı göndəririk. Təşəkkürlərimizi bildiririk. Hər zaman verilişimizə də baxır. Uğurlar arzu edirik, çünki bilirəm ki, yaxın günlərdə gözəl bir, belə deyim də, yarış keçirildi. Danışacaqsan irəliyən dəqiqələrimizdə. Bəli, əlbəttə. Yəqin ki, danışacaqsan. Əziz tamaşaçılarımı, sizə məlumat vermək istəyirəm Savalan Mebel evindən. Hansı ki, sevə-sevə, bax, qonaqlarım əyləşiblər. Yeriniz rahatdır da, yəqin ki. Əlbəttə rahatdır. Tam səmimi söyləmə, xayiş edirəm. Tam səmimi söyləyirəm, yəni döşəyək zat hər şey. Qəşək rahatdır. Hər şey gözəldir və bilirsiniz də mütəmadi olaraq... Deməli, bizim qonaqlarımız bir divanda bir həftədən artıq əyləşmək istəmirlər. Bunu da bizim Savalan Mebel evi sağ olsun ki, təmin eləyir. Hər həftənin, bax, cümə günləri ilə verilişimiz bitər-bitməz. Gəlirlər divanımızı yeniləyirlər, təşəkkürlərimizi bildirir ki, biz də hər həftənin birinci günü bazar ertəsi gözəl divanda əyləşirik. Həm gözəldir, həm də ki, rahatdır. Evimizin zövqlü ünvanıdır. Savalan Mebel evi öz rahatlığı və praktikliyi ilə seçilən mebellərini sizlər üçün tək şəxsiyyət vəsiqəsindən arayırsız, zaminsiz, banka getmədən, yerində sənədləşməklə faizsiz şəkildə təqdim edir. Bax, mən buna görə təşəkkürlərimi bildirəm, çünki insana bir yerdəki rahatlıq var. Elə rahatlığı mən əbəs yerə demirdim, çünki mebel alanda da rahatlıqla alırsan. Bircə şəxsiyyət vəsiqəni təqdim edirsən və mebel dəsini gözəl şəkildə əldə edirsən. Ona görə dərin təşəkkürlərimi bildiririm Savalan Mebel evinə. Türkiyə və yerli istehsal, qonaq, yataq, uşaq, mətbəx və yumşaq mebel dəstləri Savalan Mebel evindədir. Əgər siz də evinizi bu mebellərlə bəzəmək istəyirsinizsə, əziz tamaşaçılarımız, Savalan Mebel evinə baş çəkməyiniz kifayətdir. Arzuladığınız bütün mebelləri bax buradan əldə edəcəksiniz. Və xüsusi olaraq şok, yəni bu yalnız və yalnız Savalan Mebel evindədir ki, hər ayın 25-i məxsusi olaraq Savalan günü elan olunur. Mən yəni bir neçə gün qalmışam. Ümumiyyətlə, hər gün anons eləyirəm bunu, amma bir neçə gün qalmış ələxsu söyləyəcəm bunu və çalışacam ki, elə ayın 25-i həmin o Savalan Mebel evinin bir nümayəndəsi gəlsin, bizimlə bərabər olsun, özü daha ətraflı şəkildə məlumat versin ki, 25-i nələr olur, nələr baş verir orada. Xüsusi kampaniyalar, istədiyiniz mebellərə böyük endirimlərlə sahib olacaqsınız. Ünvan Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsadov küçəsi. Əlaqə telefonları 050, 055 və 070 mobil operatorlarından 654-4005 nömrələrindən əlaqə saxlaya bilərsiniz və ev telefonlarından 018-656-4005. Çarxımızı izləyək, davam edək. Savalan Mebel Evi. İllərlə arzuladığınız mebellərin yeni ünvanı. Sumqayıt şəhəri 17-ci mikrorayonda yenicə fəaliyyətə başlayan Savalan Mebel Evi ən son texnologiyalarla hazırlanmış müasir mebellərlə evlərinizi bəzəyəcək.
yataq, qonaq, mətbəx və yumşaq mebelləri rahatlığı və praktikliyi ilə seçilir. Sağlam mebel evi sizə sərfəli kredit şərtləri də təklif edir. Tək şəxsiyyət vəsiqəsi ilə mağaza daxili faizsiz istədiyiniz mebellərə sahib ola bilərsiniz. Hər ayın 25-də Savalan günü qeyd olunduğunda isə sizləri xüsusi kampaniyalar gözləyir. Ünvan Sumqayıt şəhəri, Məhəmməd Əsadov küçəsi 17-ci mikrorayon. Savalan mebel evi. Evinizin zövqlü ünvanı. Savalan mebel evinə sizlərə danışdım və növbəti müğənnimizi dəvət eləmək istəyirəm. Daşqın Hüseynov gəlsin, gözəl ifası ilə bərabər salamlayırıq onu da. Xoş gəlib, səfa gətirib, gənc müğənnidir, istedadlı müğənni. Hasretinle sen gittin, ben yarım kaldım. Gün doğmuyor yad ellerde, akşam da olmuyor artık. Aşkımla ben perişanım, bin parçayım hasretinle. Yüzüm soldu, garip kaldım. Boynum küçük yad ellerde, ayrılığın pençesinde. Aşkınla ben perişanım. Gel yağmurlardan ıslan benimle, gel güneşler. Parçayım hasretinle, sen gittin, ben yarım kaldım. Gün doğmuyor yad ellerde, akşam da olmuyor artık. Aşkımla ben perişanım, bin parçayım hasretinle. Yüzüm soldu, garip kaldım. Boynum bükük yad ellerde, ayrılığın pençesinde. Aşkınla ben perişanım. Gel yağmurlardan ıslan benimle, güneşlerden ısın. Gel gir koynumda uyu. Gel güneşlerden ısın benimle, gel rüzgarlardan ıslan. Gel gir koynumda uyu. Gel gir koynumda uyu.
olsun. Necəsiz? Buyurun əyləşin, zəhmət olmasa. Əsas odur ki, yadınızda qalıb. Bax, o böyük şeydir. Təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Hər kəsi salamlayıram. Biz elə yeri gəlmişkən, həmkarımız, dəyərli dostumuz Bikar Gülətin oğlu bizi izləyir. Spes televiziyasının aparıcısı salamlarını göndərir sizə. Dünə mən... Və Elvinlə qurban deyir ki, Mikayl gəldi, gəldi, sər-sər narahat olmayın. Elə efirə bir balaca gecikən cür idim, dedim, yuxarıdan düşə-düşə ki, gəldimi, gəldim. Və Elvin, sənə sərkəri xüsusi salamlarını göndərir. Təşəkkür edirik. Dəvət eləyəcək yaxın günlərdə. Bu bayram qabağa dönənləri məni belə o qədər güldürüb, o qədər güldürüb. İnanın ki, bir həftəlik bütün o əsəbimi, stresimi çıxartıb. Salamlarımızı göndərir yeri gəlmişkən, baxır, izləyir ailəsinə, bütün balalarını öpürəm, bağırma basıram buradan. SMS-lərini yazılar. Əziz tamaşaçılarımız, bu günləri, bax, indi rejissorumuz söylür mənə ki, mövzu nədir? Əslində, mən bu günləri istədim qonaqlarımla bərabər danışım. Amma bir halda ki, elə bu günləri istedadlı insanlar buradadır. Yəni, istedaddan danışaq. Zəng vurun, xahiş edirəm, 648-0847 nömrələrinə fikirlərinizi bizimlə bölüşün. 88-72, yalnız və yalnız Azertel abunəçiləri 050 və 051 mobil operatorlarından yazıb göndərəcəksiniz ürək sözlərinizi. Instagram, Facebook dostlarımız da ki, artıq bilirlər, Əminə Xatun, Tərlan bu sabah. Yazın, düşüncələrinizi göndərim. Bəli, başlayıq elə, Elgün, sənlə zəhmət olmasa. Yarış oldu, necə keçdi, necə başladı, necə bitdi? Çox sağ olun, bizi dəvət elədiniz üçün. Təşəkkür edirəm bir daha. Şükürlər olsun, yaxşı başladı, yaxşı da bitdi. Artıq yenidən Respublika çempionu adına layiq görüldüm. Və bu günlərim bildiyiniz kimi idman aləmində böyük işçi verdik. Rasim Eyvazov, Fitbiking prezidenti Alpaqutun yaranmasında böyük dəstəyə əmək keçmiş bir gözəl insan itirdik. Allahdan rəhmət edirik ona da. Eləcə də Aqil Acalova təşəkkür edirəm. Gözəl yarış təşkilədi Alpaqut Federasiyanın prezidentinə. Minnətdaram, çox sağ olsun. Və şükürlər olsun, Respublika çempionatında yenidən layiq görüldük. Və qarşıda inşallah yarışlar var. İyun ayında Asiya çempionatı olacaqdır Gürcistanda. İnşallah məqsədimiz Azərbaycanın bayrağını digər ölkələrdə, digər arenalarda dalğalandırmaqdır. Bax, görsünüz, mən ki, kim ki verilişimlə göndərim, inanın ki, qalibiyyətlə qayıdırlar. Bunlar, yəni, artıq bir neçə idmançılardır. Doğrudur, bax, düz söylürəm. Həqiqətən də, çünki digər idmançılarımız da vardır ki, salamlarımızı göndərir Elçin Hüseynova, bir çox idmançı qardaşlarımıza. Çünki efrimdən necə ki göndərmişdik və qalibiyyətlə gözləyirdim, elə də oldu. Çünki ən azından mənə vətəndaşlarıma söz vermişlər, bax, belə də oldu. İnşallah ki, Gürcistana da özümüz yola salacaq. Elgün, Allahın köməli ilə. Hər şey yaxşı oldu yəqin ki və mən bilirəm ki, sən yarış qabaqlarınızı belə deyim də, səhətində problem var idi. Mən səhətində biraz problem oldu, biraz soyuqlamışdım. Amma buna baxmayaraq, yəni, məqsədimiz, yəni, həmişə olduğu kimi nailiyyət qazanmaqdır. Fərq eləmir, burada olsun, digər ölkələrdə olsun. Bir insan qarşısında məqsəd qoyubsa, deməli, nailiyyət əldə eləməlidir. Ya şükürlər olsun, yenə peşman olmadıq dost içində, düşmən içində, Allahım üçün şükür. Yenidə Respublika çempionu adına layiq görüldük. Təbrik edirəm, bir daha uğurlarınız bol olsun. İnanın ki, yəni, hər şey olur. Əgər bir işdə iş varsa, orada təbii ki, səhvlər də olacaq, məğlubiyyət də olacaq, uğur da olacaq, amma biz sizdən uğur gözləyirik hər zamanki kimi. Təşəkkür edirəm, bir rəhsə. Danışacaq bu haqda, verilişimizin dəliyən dəqiqəlində bu günləri geniş, ətraflı şəkildə söhbətlərimiz olacaq. Elvin, necəsən? İnşallah, yavaş-yavaş. İşlərin necə gedir? Nə işlərlə məşğulsan? Yenə mahnılar da, müğənnin işi. Ancaq mahnılardır. Toydan başını açılır mı anı yazdırmağa, yoxsa yox? Toylar elə sizdən, belə maşallah olsun, yəni olur, şükür eləyə. İnşallah gələn dəfəyə yeni kliplə gələcək, yeni mahnı ilə, bəli. Nə gözəl. Elə Dünya TV-də inşallah səslənəcək. Bəs başqa? Ola da bilməz. Yalnız və yalnız Zinlə televiziyasında. Dünya arasına təşəkkür edirəm. Çox sağ olasın. Elvin, Tovuzdan zəngimiz var. Asil xanımdır. Alo. Qoxdu. Alo. Asil xanım. Alo, salam sabahınız. Hər vaxtınız xeyr olsun. Salamlarım sizə. Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Televizorun səsini alın, rahat eşidək sizə. Yaxşıyam, sağ olun. Sizi bayramınız münasibəti ilə təbrik edirəm. Çox sağ olun, mən də sizi təbrik edirəm. Televizyonun səsini alın, nə olar? Sizi çox istəyirəm, bir bazı kimi mən. Can, çox sağ olun, mən də sizləri çox istəyirəm.
çoxlu sizə ömürdə həyatınızda nə arzularınız var, üçün olmağını arzulayıram bu bayram münasibətilə. Bahəm, bahəm inşallah mənim əzizim, bahəm. İstəyədəsində danışırıq, Aysel xanım. Ervin bəydən gülüm mənim mahnısını istəyərdim. Alacaq. Sağ olsunlar, zəng elədiklərinə görə. Minnətdaram, minnətdaram əzizim, çox sağ olun. Tamaşaçı istəyirsə ona ifa eləmək lazımdır, evin başqa cürdə mümkün deyil. Gülüm, mənim də məhz bu kanalda, yəni cama tanınıb da bu mahnımız, klifimizi yayımlanıb. Təşəkkür edirəm başda Ramiz müəllim olmaqla sizlərə. Sağ olsun zəng eləyən tamaşaçımıza, təşəkkür edirəm. Yox, bax, maşallah, belə başa düşdüm ki, üçüncü gün dəvət eləyəcəm sizi, inşallah bir də. Buyursun, Sərkər, danışsın. Salamlayıram sizi də. Çox sağ olun. Dəvətin üstündə oradan çox şad oldum. Artıq ikinci dəfədə televiziya proqramlarınızın qonağıyam. Həqiqətən, valla, böyük reytinglə qarşılanmışıq. Mən səmimi deyim onu. Yəni, hər televiziyada bu qismət olmur, bilirsiniz. Bəli, bəli, əlbəttə ki. Dünya televiziyası hər zaman seçilən televiziyalar. Mən sizə bayaq kulis arxasını deyim ki, valla, nə qədər səmimi suallarınız var, verir, mən onu səmimi insanam. Bizim efrimizə gələnlər onsuz da hər şey səmimi olacaq, səmimi danışacaq. Elə bil ki, evimizdə oturmuşuq, əyləşmişik, söhbət edirik özümüz üçün. Buyurun. Baxın, danışın, çünki yenicə tanıyan insanlar var, tanımaq istəyən insanlar var, fəaliyyətinizdən danışın, ümumiyyətlə, hər kəsə bu aiddir. Nə zamandan başlanmışsınız, hansı səbqi doxumaq istəyirsiniz, necə olmaq istəyirsiniz, çünki hər ənin öz dəsti xətti var da. Yəni, bir insanın hansısa bir özəlliyi var ki, ona görə sevməlidirlər. Yəni, Salyandan zəngimiz var, qəbul edəyik, Sərkər, daha sonra suallarıma cavab verərsiniz, zəhmət olmasa. Kimlə danışıram? Alo. Alo, salam, əleyküm. Əleyküm, salam. Alo. Bəli. Necəsiz? Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Alo. Xanım, eşidirəm sizi. Yaxşıyam, mən siz də yaxşı olasınız. Xanım, buyurun, biz sizi eşitmək istəyirik. Təşəkkür edək, xanım, çox sağ. Həyəcanlanmayın. Elginə görə zəng vurdu, Elgin, sənə görə zəng gəlinə bax, belə həyəcanlanmayın. Sağ olsun, kimi insə yəndir. Aha, deyir ki, uğurlu gəncimizdir, istedadlı gənclər oldu ki, həqiqətən də Azərbaycanı tanıdırlar hər yerdə. Təşəkkür edək, bir daha çox sağ olsunlar. Təşəkkürlərini bildir Elgin. Zəng vura bilərsiniz, tamaşaçılarımız 648-0847 nömrələrini. Buyur, Sərkər. Sizə danışım mənim səhəntə gəlməyimdən. Demə, 6 ildir mən ifa edirəm sazı. Sadəcə məni tanıyan insanlar, sırf bir ifa var, Kurtal vasitəsinə görə. Ona görə mən yetenksiz proqramda çıxış etdim. Bugün olacaq o ifa? İnşallah edərəm. İnşallah. Sizin xarşınızın edirəm. İnşallah. 2014-2015-ci illərdə Türkiyədə oldum. Acun bəyən proqramda yetenksiz layihəsində. Doğrudan Azərbaycanımızın adını çalışdığım qədər yüksəklərə qaldırdım. 2016-cı ildə Litvada keçirilən Günəşin Çiçəyi adlı festivalın qalibiyəm. Orada demək ki, 12 dövlət çıxış edirdi, Azərbaycanı mən təmsil edirdim və vətənimizə də kubokla geri döndüm. İnşallah, gələn ayda bir klip çəkilişindəyik. Qeyri-adi, özür istəyirəm, saz deyəndə bu şəlalə ətrafında, çəmənlikdə elə bir kliplərdən deyil. Sadəcə tam fərqli formatda, tam fərqli mövzuda, yeni bir proyektimizdir inşallah. Onu da Dünya TV-də mən sizlərin təqdim edəcəm. İnşallah, davam edəcəksən, deyirikdən zəngimiz var. Alo. Alo, salam, mələyküm. Əleyküm, salam. Alo. Buyurun, eşidirəm sizi, buyurun. Necəsiz, ay xanım? Yaxşıyam, ay oğlan, siz necəsiz? Salam, mələyküm, necəsiz? Yaxşıyam, canım. Allah köməkci olsun, adım Ruslandır, Leriklərin Anızıqaq kəmindənəm. Laf yaxşı, laf gözəl, buyurun. Mən idmançı qardaşımı salamlayıram orada. Kimi salamlayırsınız? Onunla fəxr edirəm. Həmişə bizim bayrağımızı uzatsın o qardaşlarımız. Minnətdarıq, çox sağ olun. Allah var eləsin sizlər. Bütün nurənilərə də can sağlığı verirəm orada. Allah onlara da ömür versin, can sağlığı versin. Təşəkkür edirəm, var olasınız. Minnətdaram. Beni rəbbəliyinə də can sağlığı arzulayıram. Çox sağ olun, var olun. Təşəkkür edirəm sizə, çox sağ olun baxdığınız üçün. Bax, belə sevincini, xoş sözlərini bölüşən insanları həqiqətən də sevmək lazımdır. Daşqın bəy, buyurun, necəsiz? İfanız gözəl idi, maşallah olsun. Sağ olun, yaxşıyam mən. Desən, türk mahnılarını çox sevirsiniz. Yox, kəsən səhv ki, efirdən sonra biraz dəyişiklik eləmək istədiniz. Aha. Mən də sizləri salamlayıram, tamaşaçıları salamlayıram. Türk mahnısı, yəni oxumağım kəsən səhv ki, efirdən sonra Yəni, xaişlər oldu ki, türkmanı soxuyam. Ona görə türkmanı soxudum.
Yaxşı elədiniz. Eğer bəyənilirsə, gözəldir, həqiqətən də. Maşallah olsun. İndi tamaşaçılarımız da SMS yazılırlar. Birazdan səsləndirəcəm, amma mən istəyirəm ki, deyəsən danışmaqla razı yoxdur, tez mikrofon qoydunuz yerə. Mənim yanıma gələn mütləq danışmalıdır, xaricim belə eləməyin, afarcınızı oxşuyun. Əlaqə telefonlarını xatırladım. Sərkər, buyur zəhmət olmasa əlaqə telefonları vədir, çünki siz istəyən tamaşaçılarımız ki var, onlar sizləri toylarında, xoş günlərində, şən günlərində görmək istəyirlər. Çox sağ olun bir diqqətiniz üçün, doğrudan mən bir şey qeyd eləmək istəyirəm ki, bəzi sənətçilər olur ki, nömrələrini gizlədirlər. Bizi biz edən xalq sırayız, qardaşım. Biz də o xalq... Hara çağırsın, hara zəyən vursun, dəvət eləsin sizi. Biz də onların hər zaman qulluğunda, erişənlərin, bəli, bizi biz edən xalqımızsa da, bunu da bilmədilər. Bəli. 051-736-57-57 mənim daimi şəxsi nömrəmdir. Həm WhatsApp-da bu nömrədədir. Prodüserim falan yoxdur. Xeyr, hələ yoxdur. Hə, yoxdur, elə yaxşı etsən, özün cavab ver bütün zənglərin. Prodüser olanda ailəm qarşır bir-birinə. Çalışdığım qədər Instagram, Facebook səhifələrimdə hər bir yazılan mesajları özüm cavablandırmağa çalışıram. Gözəldir. Bu bizim borcumuzdur. Sadəlik gözəldir. Nə qədər sadə olsan, insanlar səni o qədər çox sevirlər. Daşqının nömrəsini söyləmək istəyirəm. 050-549-59-00 549-59-00 nömrələrdən əlaqə saxlaya bilərsiniz. Elə verilişimiz boyunca mütəmadi olaraq səsləndirəcəm ki, tamaşaçılarımız, çünki efirdən sonra mənə yazırlar filan müğənninin nömrəsini, elə efirdən, canlı efirdən söylüyürəm ki, sizin üçün də rahat olsun. Daha sonra, Elvin, nömrəni söylüyürəm. 051 Subaysanda 287-33-13 nömrələrindən əlaqə saxlaya bilərsiniz. 287-33-13. Elgin, sən də nömrəni deyim, çünki insanlar var ki, övladlarını yanına göndərmək istəyirlər. Verimdə problem yoxdur. Problem yox. Yaxşı. 051-216-16-10 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Bütün tamaşaçılarımıza dərin təşəkkürlərimi bildirəm, minnətdarlığımı bildirəm. Mən istəyirəm sizə bizim ev Mebel şəhərindən danışın, mənim əzlərim. Bizim ev həyatı sev. Makisom Qarşosesinin 7-ci kilometrliyində yerləşən bizim ev Mebel şəhəri. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avtodayanacaq sahəsinə malik, fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Nəinki Azərbaycanda, hətta Qafqasın ən böyük mebel kompleksidir. Burada İtaliya, Türkiyə, Malaziya, Çin, Azərbaycan istehsalı olan yumşaq, yemək, mətbəx, ofis mebelləri satılmaqdadır. Bizim ev mebel şəhərinin qarşısına qoyduğu tək məqsəd yalnız və yalnız bax bundan ibarətdir. Bol çeşid, müxtəlif dizayn, şok endirimlər, uyğun qiymətlər hər zaman bax bu gözəlliklərinə sizlərin qarşısındadır. Bizim ev mebel şəhəri, davamlı və maraqlı endirimlər, uduş kampaniyaları, yeni evlənənlərin, yeni ailə qurmağa hazırlaşan gənclərin yolunu gözləyir. İnşallah ki, Elvin üçün gedəcəyi bizim ev mebel şəhərinə və gəlinimizə də söyləyəcək ki, bizim evdən mebel gətirmədin, mümkün deyil. Əminə xanım, çox üzr istəyirəm. Baxın, sizin verilişin reytingi artıq buradan 36 dənə zəng gəldi telefonuma. Gələcək. Baxın, da olan bir şey deyirəm ki, 36 dənə zəng gəldi. Canlı efirimiz bitəndən sonra dərhal sonra zəng edin, çünki efirdədirlər, efirdə də mümkün deyil ki, sizlə əlaqə saxlasınlar. Xayiş edirəm, bizim ev mebel şəhərinin əlaqə telefonlarını da deyin və çarxını izləyək. 012-408-7108, 012-408-7188. Bizim ev həyatı sev. Sizi də sevirik, bizim evi də sevirik. Çarxı izləyək, davam edək. Lap bezdirdiniz Emel. Sənədən bu böyük şəhəri gəzmişik. Heç nə bəyənmədiniz. Gəlin çıxaq gedək elə. Evə niyə akşi? Bəs ara. Bəs qızın cəhizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə Riyadda. We'll be right back.
çox sağ ol, minnətdaram. SMS-lərimiz gəlib, SMS-lərimizi oxumaq istəyirəm. Siz 648-0847 nömrələrindən əlaqə saxlaya bilərsiniz, əzizlərim. Məhərrəm Nəzərli yazır, salam Əminə xanım, qonaqlarınızı salamlayıram. Qarşıdan gələn çərşənbəniz mübarək olsun. Çox sağ olun, təşəkkür edirəm sizlərə. Aha, və daha sonra davam edirik. Orxan Sultanov yazır, salam, sabahınız xeyir Əminə xatun xanım, necəsiz? Hər kəsi salamlayıram və Bakıdan bir dostum sizi izləyir, Aynur xanım, onu salamlayıram. Biz də Aynur xanımı izləyirik, salamlarımızı göndəririk, çox sağ olsun. İlknur Səmədov bizə yazır, sabahınız xeyirli uğurlu olsun Əminə xatun xanım, sizlərə Dünya TV-nin bu verilişdə əziyyətini çəkən dəyərli kolleksivinə, qonaqlarınıza çoxlu-çoxlu, özü də lap çoxlu salamlar göndəririk, çin gözəli. Daşqın bəy, salamlar göndərir tamaşaçılarımız sizə. Beyləqana salamlar söyləsəniz, şad olaraq. Beyləqana çoxlu-çoxlu salamlarımızı göndəririk, minnətdarlığımızı bildiririk. Qonağınız Sərkər Şəmkirlidən Şınıq təranələri səslənsə pis olmaz, şad olaraq. Çox sağ olun. Sayka yazır. Salam, sizləri qonaqlarınızı salamlayırıq. Elvini ailəlikcə sevirik. Nəinki ailəmiz, bütün füzulilər sevir Elvini. Dəstək oluruq. İstəyirik, hər zaman efirlərdə olsun. Gözəl səsi ilə könlümüzü oxşasın. Gözəl bir ifa gözləyirik. Təşəkkürlərimizi bildirirəm, minnətdaram. Daha sonra Aynur xanım yazır. Salam, sabahınız xeyir olsun. Daşqın səni çox istəyirik, mahnını çox sevdik. Təşəkkür edirəm, minnətdaram. Elnarə xanım yazır, salam, sabahınız xeyir Əminə xatun xanım, qonaqlarınızı salamlayıram, Elvini də çox sevirəm, çox sağ olun, dəvət eləmişsiniz, siz sağ olun. Həmzalı Məmmadov yazır, salamlayıram sizi və hər kəsi, bugünkü gözəl insanın, dostum Emin Hümbətovun və Bibi Moğlu Xanmuradın doğum günüdür, onlara dünyanın ən dəyərli nimətlərini, ən xoş anlarını arzulayıram, təbrikə təbiət qardaşımız da qoşulur. Biz də salamlayırıq və yazır, salam Əminə xatun. Bu gözəl baharın gözəl gündə salamlayıram sizi və qonaqlarınızı. Elgün qardaşımı da təbrik edirəm. Qələbəsi münasibəti ilə uğurları bol, davamlı olsun. Zəhmət çəkib SMS səsləndirdiyiniz üçün təşəkkürlər, zəhmət çəkmədim, xoşdur. Zəngimiz var, kimdir, haradan zəng vurub? Aha, bir gözəl müğənnimiz zəng vurub. Alo. Alo. Bəli. Sabahın xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir, buyurun. Mən gənclərimizin hamısını təbrik edirəm. Çox sağ olun. Hər birinə uğurlar arzulayıram. Elvin qardaşı öpürəm, mənim qardaşı oğlumdur. Adınız nədir? Adınız zəhmət olmasın. Bağmandır danışan. Bağman Kərim bəyli. Çox sağ olun, baba mən. Təşəkkür edirəm. Kərim bəyldən. Bəli. Bütün gənclərimizə can sağlığı. Canlarını təbrik edirəm hamınızın, bütün Azərbaycan xalqın. Təşəkkür edirik, çox sağ olun, var olasınız. Minnətdaram baxdığınız üçün, izlədiyiniz üçün. Nurlan Səfərli yazır, salam, sabahınız xeyir, sizi Tərtər rayonunun Qaradağlı kəndindən Nurlan. Salamlayıram, bir ifa istərdim, zəhmət olmasa. Təşəkkürlərimizi bildirik, çox sağ olun. Günar xanım yazır, daimi tamaşaçımız. Sabahınız xeyirli uğurlu olsun, Əminə, qonaqlarını salamlayıram. Hər birinizə uğurlar arzu edirəm. Təşəkkürlər, idmançılarımıza tez-tez dəvət edin. Dəvət etdiyin üçün Əminə, təşəkkür edirəm. Yeni divanınız mübarək, superdir, xeyirli oturasınız. Yaxın zamanlarda müğənni Teymur Gözəlovu dəvət etsəniz şad olardım. Oxduğunuz üçün təşəkkür edirəm. Minnətdaram, çox sağ olun. Tamaşaçılarım da bəyəniblər mənə, bax bu gözəl divanımı. Salamlayır, sabahınız xeyir olsun. Qonaqlarınızı Ağdaş rayonunun Nehrəxəlli kəndindən salamlayırıq. Əminə xatun xanım, bu yeni iş günündə sizə və DTV kanalının bütün əməkdaşlarının işlərində uğurlar. Sərkər qardaşımdan Qurtlar Vadisi mahnısını istəyirik, əgər mümkünsə. Elvin qardaşı hər gün dəvət edin, o bütün efirlərin yaraşlığıdır. Yaxşı, dəvət edəcəm, ekspert kimi yanımda əyləşsin bütün günü. Ceyhun yazır, salam Əminə xanım, qarşıdan gələn Novruz bayramınızı təbrik edirəm. Gün o gün olsun ki, gələn Qarabağda qeyd edək, inşallah, amin. Qonaqlarınızı salamlayıram. Bir yaxşı saz havası Bərdər rayonunun Gərənə kəndindən Qarayev Ceyhun. Salamlarımızı göndərir bütün Bərdərlərə. Cəlabatdan zəngimiz var. Füzuli bəy xəttədir. Alo. Alo. Salam, əleyküm. Əleyküm, salam. Salam, əleyküm. Əleyküm, necəsiz? Xoş gəldik. Qonaqlarını salamlayıram. Təşəkkür edirəm. Sizi salamlayıram. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Bahəm. Buyurun. İstedadlı qardaşları da salamlayıram orada. Təşəkkür edirik. İdmançılarımızı. Bir də Çərkəz qardaşımızdan bir saz ifası. Eşidəcəksiniz. İnşallah ki, eşidəcəksiniz. Təşəkkür edirəm sizə. Çox sağ olun. Deməli...
Daha sonra SMS-lərimiz gəlib, həmin o SMS-ləri sizlər üçün səsləndirəcəm əzizlərim. Salamlayıram hər kəsi, Elvini çox bəyənirik. Elvinin özünə məxsus ifası var, halal olsun. Elvin, sənin fanatlarını öldürdü məni bu günləri. Daha sonra tamaşaçılarımız yazırlar. Bir tamaşaçımız yazır. Zeynəb xanım, salamlayıram sizi. Hər vaxtınız xeyir olsun. Çox gözəl verilişiniz gedir. Daşqın bəyin ifasını çox sevdim. Bir növbəti bir ifa eşitmək istəyirəm. Eşidəcəksiniz. Elə növbəti ifa Daşqın bəydən gələcək. Sevinç xanım yazır. Sabahınız xeyir. Elvinin mahnılarını ailəcə çox bəyənirik. Efirlərdə tez-tez görmək istəyirik. Çox sağ olun, tez-tez görəcəksiniz. Bütün SMS yazan tamaşaçılarımıza təşəkkürlərimi bildirirəm. Həftənin 5 günü buradayım inşallah. Daha sonra yazırlar bizə, Elmir yazır, Beyləqandan çoxlu-çoxlu salamlar var. Orada əyləşən qonaqlarımızı salamlayıram, hamınıza uğurlar. Xüsusilə də Səyad müəllimi salamlayıram. Səyad müəllim salamlayır, mən sizin, bəli, mən sizin daimi tamaşaçınızdan və Beyləqandan hal-hazırda sizləri izləyirəm. Çin gözəli, vətənə aid bir şiir söyləsəz pis olmaz və sizdən, bəli, hamının dilinə düşüb Çin gözəli. Xahişim var, mənim xahişimi yerinə yetirsəz şad olaram. Deməli, təşəkkür eləyərik. Bütün işçilərinizə salamlarımızı göndəririk. Siz bir nömrəli Səminə Xatun xanım. Deməli, Sərkər Şəmkirlidən Qurtlar Vadisi mahnısını ifa etsin. Mənim rəyimə oxşasa xahiş edirəm, orada səsləndirin. Oxudum və səsləndirdim. Və bir tamaşaçımız da yazır. Tamaşaçımızın SMS-ini oxuyum. Daha sonra Daşqından ifa hazırlayın, zəhmət olmasa. Sizləri salamlayıram, həmçinin qonaqlarınızı da qarşıdan gələn bayram münasibətilə sizləri təbrik edirəm. Çox sağ olun mənim əzizlərim. Bütün SMS yazan tamaşaçılarımıza dərin-dərin təşəkkürlərimi bildirirəm. Daşqın bəy, canlı ifa olmaq istəyirsiniz. Gəlsin canlı, maşallah. Gəlsin. Gitməyinlə sən etdin, etdin mənə zülüm. Gitməyinlə sən etdin, etdin mənə zülüm. Et zaman toxunmasın, ayağın şaşa gülüm. Heç zaman toxunmasın, ayağın daşa gülüm. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Sensiz necə olacaq sonu bu məhəbbətin? Sensiz necə olacaq sonu bu məhəbbətin? Ya məni öldür, qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyə gülüm, yaşatmır həyat məni. Ya məni öldür, qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyə gülüm, yaşatmır həyat məni. Gedib durnalar gedir,
yatağa sal. Gidip durnalar gidip sen alsın atarda sal. Sen sevgiden doğulan ay, şirin bahnılarda sal. Ay, sen sevgiden doğulan ay, şirin bahnılarda sal. Bu dağlarda nar olmaz, heyva olmaz, nar olmaz. Bu dağlarda kar olmaz, heyva olmaz, nar olmaz. Ben bir güzel sevmişem, ondan güzel yar olmaz. Ben bir güzel sevmişem, ondan güzel yar olmaz. Kara gözler, kara gözler, kara gözler, kara gözler, kara gözler. Kara gözler, kara gözler, kara gözler. Aldı yeğlimi başımdan, vurdu gelbe yara gözler. Aldı yeğlimi başımdan, gelbe vurdu yara gözler. Mezun olup çöle düştüm, oldu yolum kara gözler. Mezun olup çöle düştüm, bağrım oldu yara gözler. Kara gözler, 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 kara gözler. Aldı yeğlimi başımdan, gelbe vurdu yara gözler. Aldı yeğlimi başımdan, gelbe vurdu yara gözler. Bir daha çok sağ olun, kardeşimiz de çok sağ olsun, var olsun, barmalar var olsun. Minnettarıq, minnettarıq. İfa eləyən əlləriniz var olsun, sizin de səsinizə qüvvət inşallah. 53-20 bizə yazır, 88-72 SMS-lərimiz gəlib, onları toxumaq istəməyiz, tamaşaçılarımız. 53-20 yazır, salam, biz ailəlicə Daşqın Hüseynovu dəstəkləyirik, ona uğurlar və bol şanslar arzu edirik, sevə-sevə izləyirik, bir şən mahnı istəyirik, yazan Vüsalə xanımdır. Çox sağ olsunlar, var olsunlar, biz de salamlayırıq. 26-15, salam sabahınız xeyir Əminə Xatun xanım, verilişinizi daim izləyirəm, qonaqlarınızı salamlayıram. Xüsusən Daşqını Sabirabaddan Seymurdu, sintezator ifaçısı. 0901 yazır bizə, boş SMS göndərmiş, amma xarici edirəm, tam olaraq yazın, biz səsləndirə bilək. 74-29 yazır, salam necəsiz, bayramınızı təbrik edirəm, qonaqlarınızı da salamlayıram Axsudan. Axsullara buradan ateşli salamlarımızı göndəririk. 74-29 bizə bunu yazdı. 63-40 yazır, salam sabahınız xeyir, buradan bibim Nazəniyə, Niyaz dayıya, Vüsalə bacıya və bütün Azərbaycan xalqına salam yolluyuram. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Biz də bütün, bax elə sadaladığınız adlara salamlarımızı göndərir və baramlarını təbrik edirik. 40-05 yazır. Savalan ailəsi sizi və qonaqlarınızı salamlayır və rahatçılığınızı bizə etibar etdiyiniz üçün təşəkkürlər. Ay, dərin təşəkkürlərimi bildirirəm Savalan Mevlevlə. Mənim sevə-sevə hər zaman söylədiyim, sevə-sevə danışdığım və ilişimin baş sponsoru Savalan Mevlevlə dərin təşəkkürlərimi bildirirəm. Elə yeri gəlmişkən bir halda ki SMS yazdınız, mən sizə dərin təşəkkürlərimi bildirirəm. İnanın mənə, səmimi söylürəm. Çox bəyəndim, çox gözəldir. Mən gözələ baxanda ürəyim açılır. Doğrudan da və istəyirəm ki,
qonaqlarım da gələndə rahatlıqla əyləşə bilsinlər. Bax, bu rahatlığı bizim üçün təmin elədiyinizə görə mən sizə dərin təşəkkürlərimi bildirirəm. Yeganə mebel mərkəzidir ki, yeganə mebel evidir ki, təkcə şəxsiyyət vəsiqəsindən insanlara güvənir bax bu mebel evi. Həqiqətən də Elvin bayaqdan evin ürəyindən keçmir divanı evinizə aparasan. Gedək Savalan mebel evinə və elə yaxın günlərdə inşallah ki gedəcəm özüm Savalan mebel evinə. Bir orada da bir çəkiliş eləyəcəm. Tamaşaçılarımız üçün səsləndirəcəm. Bəli, ürək istəyən bütün insanları aparacağam. Çünki hər kəsinizdən qapı açıqdır. O qədər ki Gülərüz kollektiv çalışır orada. Hər birinizi salamlayıram, dərin təşəkkürlərimi bildirirəm. Zəngimiz var, zəngimizi qəbul eləyək. Alo. Alo. Füzulidən zəng var. Eşidək sizi. Alo, salaməleykum. Salam, hər vaxtınız xeyir olsun. Salamlayıram hər birinizi. Təşəkkür edirəm. Biz də sizi salamlayırıq. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Sizi ilə bayram. Füzuli rayonundan zəng vurmuşam. Çox yaxşı. Arangala qəsəbəsindən. Çox yaxşı. Salamlarımızı göndərir. Füzulilər bu gün aktivdir. Yerlilərimə eşq olsun. Orada əyləşən bütün dostları salamlayıram. Elbi mənim dostumdur, qardaşımdır. Füzulinin fəxridir. Kimdən danışırıq? Allah. Mənsur Qarabağlı. Ha, gözəl tamada aparıcı. Gözəl aparıcı. Hə, tamadamız Füzulinin fəxri. Sağ olsun. Çox sağ ol Mənsur. Təşəkkür edirəm qardaş. Təşəkkür edirik zənginizə görə. Minnətdaram ki zəng vurdunuz. Tamaşaçılarımız zəng edir. Maşallah olsun. Bu günləri çox aktivdirlər. Hər birinizi dəvət eləyəcəm yenə də. Maşallah olsun. Çünki bir halda ki tamaşaçılarımız istəyir, dəvət eləyəcəm. Daşqın istəyirəm biraz səninlə danışaq zəhmət olmasa. Klip filan varmı yoxsa olacaq? Yox, hələ ki yoxdur inşallah. Niyə tamaşaçılarımız bu qədər istəyirlər, yəqin klipdə görmək istəyirlər. Yeni mahnımız inşallah gəlir, ondan sonra ona klip çəkdirəcəyik Allahın köməli ilə. Səmimi söyləyin, Azərbaycan mahnılarını oxumaq daha çox ürəyinizdən keçir, yoxsa türk mahnılarını? Hər ikisi, fərqi yoxdur. Maşallah ikisini də gözəl ifa eləyir. Gözəl ifa eləyir eləməyinə də, amma insan birini daha çox sevər. Yox, bilirsiniz nəyə görə? Təbii ki, sevirik, öz mahnılarımızı sevirik və heç bir ifalara dəyişməyirik. Sadəcə insan özünü orada tapır da. Yəni sadəcə, özü bəyənir ki, mən burada daha yaxşıyam. Bilirsiniz, türk mahnıları daha şirin belə yapışdığına görə türk mahnısı oxumaq daha mənim üçün daha yaxşıdır. Yəni daha xoşlayıram. Amma Azərbaycan mahnılarımız da gözəldir. Yəni türk yolu biraz şirin də, necə deyim sənə? Yəni adama dəyəndir, qulağa yaxın. Özünü orada tapır insan. Nədir? Uğurlarınız bol olsun inşallah. Yolunuz açıq olsun. Biz də sizi sevənlər də təbii ki, sizin falarınızı hər zaman gözləyirlər. Şəmkirdən zəngimiz var. Qəbul eləyək. Alo. Alo. Tamaşaçımız xəttədirmi? Alo. Bəli, buyurun. Alo. Buyurun, eşidirəm sizi. Alo. Xanım, eşidirəm sizi, buyurun. Sabahınız xeyir. Hər vaxtınız xeyir. Alo. Xanım, eşidirəm sizi. Sabahınız xeyir, buyurun. Alo. Xanım, efirdəsiniz, sizi eşidirik. Buyurun, fikirlərinizi söyləyin. Eşidirsiniz uşaqlar? Təşəkkür edirik. Siz efirdən bizi izləyin, efirdən bizi yaxşı eşidəcəksiniz. Təşəkkürlərimizi bildirim. Necə evin? Çox sağ olsun da, yəni zəng elədiniz. Çox sağ olsun ki, zəng vurdu. Ürəyindən keçən sözləri vardı, evi yoxdur, həyəcanlıdır. Bax, görün, heç biz həyəcanlanırıq. Səmimi oturmuşuq söhbətimizi edirik. Siz də zəng vurun, bizə qoşulun söhbətimizi. Siz nə söhbət edirsiniz, o mənim maraqlıdır ama. Çox maraqlıdır həm də. İlk gün danışaq biraz səninlə zəhmət olmasa, yarışdan danışaq. O həyəcandan, o yarış zamanı hansı proseslər, hansı hisslər keçirdin, onları xahiş edirəm. Təbii ki, həyəcan olur yarış vaxtı, amma şükürlər olsun. Zədələnmə var, səhv eləməm, mən biraz bəli, dizimiz qəşəng zədələndi. Bilinmir amma, yox, yaxşı qutardınız. Hə, yaxşı qutardınız, şükür. Ayağımızda biraz zədə var, amma şükürlər olsun. Yəni, bu yarışda da ola bilər, zalda da ola bilər. Yəni, əsas odur ki, sağlam bədəndə yetişirik, sağlamlıqda yetişirik. Və mən bütün valideynlərə üzümü tutub deyirəm. Yəni, bugünkü gündə... Siması yaxından çəkməyin, heç nə bilinmir onsuz da, narahat olmayın. Görürsünüz bizim buraya sormuzu. Buyur, buyur. Bəli, bugünkü gündə bilirsiniz, bizim 20% torpaqlarımız işğal altındadır. Bizə sağlam gənclər lazımdır, idmançı oğullar lazımdır. Və bununla biz irəli getməliyik. Azərbaycan bayrağının arenalarda dalğalandırmalıyıq. Və biz Lasın İdman Klubu olaraq çıxış edirik. Bu adı altındakı və dünya da görsün ki, Laçın, Qarabağ Azərbaycana məxsus olduğunu.
Və mən Rafiq müəllimə təşəkkür edirəm, Alpaqut Federasiyasının katibinə. Çox təşəkkür edirəm bizə dəstək olduğuna görə. Və şəxsi müəllim, yarışlara şəxsi hazırlayan Xəyyam Həsanov yoldaşlarına, Abşeron rayon icra başçısına, Laçın rayon icra başçısına təşəkkür edirəm dəstəyinə görə, minnətdarıq hər birinizə. Eləcə də DTV kanalı rəhbərliyinə və sizə, Əminə xanım, Qurban bəyə təşəkkür edirəm. Bizi hər dəfə çağırırsınız, davalandırırsınız, işıqlandırırsınız və minnətdarım, çox sağ olun. Çox sağ olun, əlbəttə ki, bir daha söylürəm. Bu Azərbaycanın uğurudur. Ümumiyyətlə, mən yəni bunu səmimi söyləyəcəm. Azərbaycanın hər bir vətəndaşı, fərqi yoxdur hansı bölgədəndir, hansı belə deyim də, peşənin sahibidir. Düşünürəm ki, hər kəs mənimlə razılaşar Elvin. Hər kəsin uğuru elə bizim uğurumuzdur. Çünki normal düşüncəli olan insan, normal düşüncə tərzinə malik olan insan üçün də bax bu belə olmalıdır. Çünki bir şey düşünməli ki, bu Azərbaycanın vətəndaşıdır. Fərqi yoxdur hansı sahədə uğur əldə edir, hansı sahəni belə deyim də, işıqlandır. Əsas odur ki, uğur qazansın və bəzən də söylürlər ki, vətənə layiqli insan olmaq deyirik biz. Tamaşaçılarımız elə başa düşürlər bəzən müəyyən hallarda ki, sadəcə vətənə layiqli övlad dedikdə yalnız və yalnız hərbiçilərimiz bunu özlərinə götürürlər. Xeyr, salamlayırıq yeri gəlmişkən bütün hərbi xidmətdə olan əskərlərimizi, bütün xidmət edən bütün insanlara, bəli, Allah can sağlığı versin. Bizlər sizlərlə fəxr edirik həqiqətən də. Amma onu nəzərinizə çatdırım ki, həqiqətən də hər kəs öz işində müəyyən nailiyyətlər əldə eləsə, müəyyən uğurlar əldə eləsə, bax artıq vətən üçün, xalqı üçün müəyyən işlər görmüş hesab olunur. Bunu yenə tam olaraq söylürəm, çünki hər ixtisas öz-özlüyündə inkişaf eləsə nə gözəl, nə gözəl olar və bu hər kəsin sevincidir, hər kəsin uğurudur. Ona görə də mən hər birinizə dərin təşəkkürlərimi bildirəm və uğurlar əldə edirəm. Mən istəyirəm qonaqlarımızın əlaqə telefonlarını bir daha xatırladım sizlər üçün. Elvin Səyafoğlunun nömrəsi 055-287-33-13. 055-287-33-13. Daşqının əlaqə telefonları 050-549-59-00. 549-59-00. 050 mobil operatorundan. Sərkər qardaşımızın telefon nömrəsi, xahiş edirəm özü söyləsin. 051-736-57-57. Şəmkir. Şəmkir. Və daha sonra Elginin əlaqə telefonları 055-216-16-10. 216-16-10. Siz də övladlarınızın idman sahəsində inkişaf eləməsini istəyirsinizsə, bax belə təcrübəli idmançılarımıza etibar eləməlisiniz mütləq şəkildə. Bizlər fəxr edirik doğrudan da bax belə igid oğullarımızın. İstəyirəm, elə sərkər sizdən info gəlsin zəhmət olmasa. Gəlsin, tamaşaçılar, xahişlə, mən doğrudan kursa vasitini saxlamışdım, hələ info fikirləşməmişdim. Sizin üçün bir ekskluziv ifada ilk dəfə olaraq proqramımızı info eləyəcəm. Papirid musiqilərdir. Mən mənimlə əziyyət çəkən mənim dostum, qardaşım, ailəvi dostumuzdur. Pərviz mənim dəyərli pianistimdir. Doğrudan, həqiqətən gözəl musiqisidir. Çox sağ ol, Pərviz, minnətdarım, əziyyətin keçib. Bəli, mənim sağ əlimdir. Sağ əlindir. Sol əlin kimdir, onu sonra buradan da Əminə xanım, bütün Şəmkirə salam deyirəm. Şəmkir mənim canımdır. Olanın qarşısına baş əyirəm. Şəmkirsiz bir günümüz olmasın. Təşəkkür edirəm. Gəlsin İfa, daha sonra SMS-lər gəlib, onları oxuyacağım sizlər üçün, əzlərim. Dəyərli tamaşaçılarımın 88-72 SMS-lərinizi gözləyirəm 050 və 051 mobil operatorlarından. Thank you.
Sərkər, çox sağ ol, minnətdaram. Zəhmət olmasa əyləş. Mən Savalan mebel evindən danışım sizə, sevə-sevə danışım özdə. Evinizin zövqlü ünvanı, Savalan mebel evi öz rahatlığı və praktikliyi ilə seçilən mebelləri tək şəxsiyyət vəsiqəsi ilə sizlərə təqdim edir, əzizlərim. Yalnız şəxsiyyət vəsiqəsi ilə, belə deyim də, pulsuz get, əli dolu qayıt. Əli boş get, əli dolu qayıt. Deviz altında fəaliyyət göstərməyə məzlərim sizlər üçün. Gedirsiniz və yalnız və yalnız hansı mebel evində bu var? Hər ayın 25-i məxsus olaraq Savalan günü elan olunur. Həmin gündə də nələr baş verir orada, onu yalnız ora gedib bilmək lazımdır ki, yəni bax bu fürsətdən yararlanasınız, faydalanasınız və 8 martda ilə yeri gəlmişkən onu da nəzərinizə çatdırım ki, qadınlar gündə xüsusi orada kampaniyalar oldu ki, həmin gün kim getdisə, belə deyim də, həmin günün o bayramının dadını, ləzzətini elə həmin insan hiss elədim. 25-i günü, yox. Hər ayın 25-i günü xüsusi olaraq Savalan günü elan olunur, Elvin. Həmin gündəki day orada nələr baş verir, elə demək olar ki, mebeli pul səldə eləyirsən. Mütləq şəxsiyyət. İnşallah yarışdan sonra yaxşı olar. Yəni, istirahat eləmək olar fəalımız hanım. Yarışdan sonra istirahat eləmək olar, bəli. Elə qonaqlarımızı dəvət eləmişəm ki, 2 saat boyunca əyləşə, istirahat eləyək, tamaşaçılarımız da bizə baxsınlar, o gözəlliyi görsünlər, çünki gözəlliyə baxanda insanın ürəyi açılır. Elədir mi, örmətli bəylər? Bəli. Gözəlliyə baxanda insanın ürəyi açılır, ona görə də xahiş edirəm, Savalan mebel evinə gedin, hal-hazırda. Görürsünüz gözəl mebel dəstlərini, yataq, qonaq, mətbəx, uşaq, gənc mebellər orada var. Yenicə övladınız dünyaya gəlibsə, övladınızın da təbii ki, gözəlliyini, komfortu təmin eləmək istəyirsinizsə, Savalan mebel evinə gedəcəksiniz, möhtəşəm şəkildə mebellər var. Bax, rəngarəng, görürsünüz elə rəngarəngliyin biri də buradadır, kredit də var, faizsiz, özə krediti verilir, faizsiz. Yəni, var ki, üstünə bir nə qədər də, yəni elə mebelindən, üzə astarından baha başa gəlir, nə qədər kredit qoyulur, amma orada kreditsizdir və gedirik mebel almağa, söylər ki, gedin zamin gətirin, gedin arayış gətirin, nə bilim, nə gətirin, o qədər şey, kağız-köğüz istəyirlər ki, insanın, inanın ki, o mebel olan həvəsimiz ölür, elə istəyirik ki, önə mebellərdə qalaq. Amma burada belə bir şey yoxdur. Gedirsiniz təkcə şəxsiyyət vəsiqənsi, çünki insanlara güvənirlər, etibar eləyirlər və buna görə də mebellər də gözəldir, keyfiyyətlidir. Əlaqə telefonlarını xatırladım, 050-055 və 070 mobil operatorlardan 654-4005, 018-656-4005 nömrələrlə əlaqə saxlaya bilərsiniz. Ünvan, Sumqayıt şəhəri, 17-ci mikrorayon, Məhəmməd Əsədov küçəsi. Bax, bu özəllikləri ki, var, bayaqdan sadalayıram. O özəlliklərinə görə nəinki bizim şəhər sakinlərimiz dünyanın o başından da gəlməyə dəyər, vallah dəyər. Çarxı izləyə yardımcı davam edək. Savalan mebel evi. İllərlə arzuladığınız mebellərin yeni ünvanı. Sumqayıt şəhəri 17-ci mikrorayonda yenicə fəaliyyətə başlayan Savalan mebel evi ən son texnologiyalarla hazırlanmış müasir mebellərlə evlərinizi bəzəyəcək. Yataq, qonaq, mətbəx və yumşaq mebelləri rahatlığı və praktikliyi ilə seçilir. Savalan mebel evi sizə sərfəli kredit şərtləri də təklif edir. Tək şəxsiyyət vəsiqəsi ilə mağaza daxili faizsiz istədiyiniz mebellərə sahib ola bilərsiniz. Hər ayın 25-də Savalan günü qeyd olunduğunda isə sizləri xüsusi kampaniyalar gözləyir. Ünvan Sumqayıt şəhəri, Məhəmməd Əsədov küçəsi, 17-ci mikrorayon. Savalan mebel evi. Evinizin zövqlü ünvanı. Tamaşaçılarımız davam edir, verilişimiz davam edir. Bu sabaha baxırsınız Savalan mebel evinin baş sponsorluğu ilə, bizim ev mebel şəhərinin sponsorluğu ilə SMS-lər gəlib, mən o SMS-ləri sizlər üçün oxumaq istəyirəm. Yazılar Əminə Xatun, sizi salamlayıram, sizin verilişdə olan qonaqları salamlayıram, sizin verilişdə olan daşqın sənətkarımızı da salamlayıram. Mən Türkiyədən oturub onu seyr edirəm. İmkan varsa titriyor əllərim şarkısını səsləndirsəm. Daşqın, nəzərə alarsan xahiş edirəm. Daha sonra yazırlar, gözəl səsi var, Elvin, çox sevirik səni. Elvin, səni çox sevirlər, bunu bizə yazdılar. Və daha sonra tamaşaçılarımız nə yazırlar bizim üçün? Salam, biz yenə də Elvini görmək istəyirik, efirdə görmək istəyirsiniz. İnşallah ki, görərsiniz. Üçüncü gün elə dəvət eləyərik. Salam, hər vaxtınız xeyir, qonaqlarınızı da salamlayıram. Sərkər Şəmkirlidən gözəl bir musiqi istəyərdik. Onu da eşidəcəksiniz mənim əzizlərim. Və daha sonra Vüsailə yazır, salam verilişinizi çox bəyənirik, Elvin ifasını xüsusilə sevirik, tez-tez efirlərinizdə görmək istəyirik Elvini. Və daha sonra Aynur yazır, Elvini də çox bəyənir, istəyərdik tez-tez verilişinizdə olsun.
onu da dəvət edəcəyik. Hər birinə təşəkkür edirik. Salam Fərqli xanım, necəsiz? Adım Əmlə xanımdır. Fərqli statusunda yəqin siz verdiniz. Çox sağ olun. Hər kəsə, bütün SMS yazan tamaşaçılarımıza dərin təşəkkürlərimi bildirirəm və mən bir SMS də gəlib, hansı ki bir SMS yox, daha doğrusu çox SMS-lər gəlib, 8872 onları da səsləndirim sizlər üçün. 9700 yazır. Salam, sabahınız xeyir. İstərdiyi Xumar Qədimovanı verilişinizə dəvət edəsiniz. Bir də burdan Zümrüd xanıma salamlarımı göndərirəm. Şəhriyar, sağ olun. İnşallah ki dəvət eləyərik. 0929 yazır. Sabahınız xeyir. Sizi Tovuz rayonu Eyyublu kəndindən Məşədi Yaşar salamlayıram. Sizləri və Azərbaycan əhlinin qarşısında qarşıdan gələn Novruz bayramı münasibəti ilə salamlayıram. Təbriklərini çatdırırlar. Çox sağ olun. 9195 yazır bizə. Sabahınız xeyir. Qonaqlarınızı salamlayıram. Bütün verilişləriniz YouTube portalına yüklənib 1 martın 9-dan xahiş edirəm, gəlin Dünya Televiziyasına Ramiz Bəhramiyə müraciət eləyin. Çox xahiş edirəm. Martın 9-unda olan verilişinizdən başqa. Mən ona necə baxa bilərəm? İnşallah ki, yüklənər. 83-83 yazır Şəmkirdən, Şəmkir marketdən Sərkərə Atəşli salamlar. Mənim dostum, qardaşımdır. Elvin, Hacıyev Elvin. Çox sağ ol Elvin qardaşım, minnətdaram. Təşəkkürlərimizi bildirir, çox sağ olun. Ay İlgün, eşitdim sənin bir istedadın da var. Hə, şeir demə qabiliyyətində var. Arada sırada olur da, biraz. Arada sırada olur da indi. Arada sırada bizə yazır da internetdə, Instagramda, Facebookda. İstəyirəm elə bir canlı-canlı bəlkə olar mı? Yox, hazır. Tamaşaçılarımız istəyirlər. Yoxsa bilirsən də verilişdən çıxandan sonra nələr olar? Gözəl bir fon musiqisi gəlsin. Ürəyindən hansı şeir keçirsə? Deyə bilmirəm. Deyə bilməyəcəksən sən. Yaxşı, gələn dəfə Elgün hazırlaşsın. Görək indi Elgün daha doğrusu qurban istəmir, xahiş edirəm. Görək, belə deyim də, gələn efirlərimizdə Elgün gözəl şeir deyəcək, yoxsa Əminə xatun, bunda irəliyən günlərimizdə biləcəksiniz mütləq şəkildə. Hə, əziz qonaqlarım, bugün əli istedaddan danışırıq, istedadlı insanlardan danışırıq. Bax, elə istedadlar da yanımda hal-hazırda əyləşiblər, buradadılar, bizimlədilər. Uşaqlar, sizə uğurlar arzu edirəm hər birinizə öz sahənizdə. Doğrudan da hər kəsin öz dəsti xətti olmalıdır, hər kəs bir-birindən seçilməlidir. Necə ki, adlarımız fərqlidir, üst simamız fərqlidir, eləcə də ifalarımız seçilməlidir. Çünki hər əniniz öz sahənizdə gözəl ifa eləyirsiniz, maşallah olsun. Və düşünürəm ki, gənclərimiz də baxsınlar, örnək götürsünlər, hansısa bir gözəl işlərlə məşğul olsunlar və istedadlı insanlara da hər zaman qayğı lazımdır, diqqət lazımdır ki, bunu da biz bir televiziya olaraq, bir bu sabah kollektivi olaraq hər zaman sizlərə göstəririk. Ümid edirəm ki, siz də bunu dəyərləndirirsiniz və gözəl ifalar səsləndirirsiniz, gözəl ifalar və biz də bunu gözləyirik. Buyur, Sərkər. Əminə xanım, sizin o pozitiv enerjinizi bizim o ifalarımızı daha da canlandıran. Pardon, pozitiv xanıma. Bəli. Təşəkkürlərimi bildirəm, çox sağ olun. Neyinəm, nə qədər pozitiv olram olam, insanların məyən qismi var ki, söylə ki, Əminə xanım özündən razı, valla razı deyiləm. Valla, mən yazıq da, neyinim bundan artıq sizlər, çünki söyləyəsiniz ki, Əminə sadədir. Yox, doğrudan həqiqətən də gözəllikdir və çalışırıq ki, hər zaman xoş abu hava yaradaq, xoş ünsiyyət yaradaq. Çünki günü necə başlayırsansa, günün sonuna qədər də elə davam edir. Sonuna görə də səhəri tamaşaçılarımız bizimlə açdıqlarına görə, hərdən bir efir başlamamışdan qabaq, bir canlı yayım edirəm, görə maşallah olsun, məndən qabaq oyanıbdır tamaşaçılarımız. Valla, doğrudan da çox gözəldir bu. Biz də sizlərə baxırıq, gözəl enerjinizi aldıq ki, eyni zamanda bu pozitivliyi, bu gözəl müsbət auranı efir vasitəsilə, ekran vasitəsilə siz tamaşaçılarla bölüşək. Elgün, buyur, sözüm var idi. Bir kuplet istəyərdim deyəm. Aa, təbə gəldi, təbə gəldi. Qızın danışığını eşitdi, təbə gəldi. Bilirsiniz də, bu yaxınlarda 5 işçi verdi, şəhidimiz getdi, rəhmətə, Allah rəhmət eləsin. Ona görə mən bir kuplet şeir yazdım. Elə Facebook səhifəmdə də paylaşdım. İstəyərdim, biraz həyəcanlıyam, üzrə hesab edin. Həm də o yara biraz ağır yaradı. Ola bilər qüsur olar, yəni üzrə hesab edin. Mən şair deyiləm, amma yəni dedim də belə. Dərdimi nə qədər danışsam desəm, yaramız dərindir, sağalmaz yetməz. Anasız uşağın yetimliyi tək, vətənsiz yetim iç, dərdimiz bitməz. Təşəkkürlərimi bildirəm, Məgin, çox sağ ol, minnətdaram. Bütün izləyən tamaşaçılarımıza dərin təşəkkürlərimi bildirəm. Daşqın İfa, eşidəyim mi səndən? Eşidəyim, daha sonra SMS-lərimiz gəlib ki, onları da səsləndirəcəm. Sizlər üçün əziz tamaşaçılarımıza bu sabaha baxın, 8872 SMS-lərinizi gözləyirəm. Azərsel abunəçiləri yaza bilərlər və Instagram, Facebook dostlarımız da ki, təbii ki, öz yolu ilə davam eləsinlər. 648-0847 nömrələrdə əlaqə telefonlarımızda. Eşidəyim, İfa. Yeni bir İfa gəlsin, Türk mahnısıdır o da. Türk mahnısı İfa eləyəcəksiniz. Titrör əllərim qalsın gələn verilişə, inşallah. İnşallah. Daşqın, tamaşaçımız xəttədi qəbul edir, daha sonra ki, əyləşməsən. Alo.
Aha, alınmadı xətimi, saatlıdan zəng vurmuşdum. Müğənnilərimizi salamlayır, Elgünü salamlayır. Daşqından ifa istəyirdi. Elə Daşqı səndən ifa gəlsin. Və söylüyor ki, istedadlı gənclərimiz, elə bax burada əyləşənlərimizdir. Sağ olsun tamaşaçımız, dərin təşəkkürlərimizi bildiririk. Salam,
Təşəkkürlərimizi bildiririk. Daşqın, çox sağ ol, minnətdaram. Tamaşaçılarımız yazır, sabahınız xeyir. Sizi və qonaqlarınızı salamlayıram. Hal-hazırda sizi izləyirəm. Çox maraqlı, super gedir verilişiniz. Sabahki bayramınız mübarək olsun. Çox sağ olun. Zeynəb yazdı bizə. Dərin təşəkkürlərimi bildirirəm. Vüqar Xaylov bizi yazır, dostumuz, dəyərli müğənnimiz, çox istedadlı bir gəncdir. Salam, sabahınız xeyir, qonaqlarınızı salamlayıram. Adımdan salamla qonaqlarınızı zəhmət olmasa salamladım. Çox sağ ol, Vüqar, təşəkkürlərimi bildirirəm. Elə yaxın günlərdə sən də efirimizdə qonaq olacaqsan, səni də salamlayıram. Dərin təşəkkürlərimi bildirirəm. Və müğənnilərimizin, idmançımızın əlaqə telefonlarını xatırlatmaq istəyirəm sizlər üçün, mənim əzizlərim. Elvin Səyafoğlunun əlaqə telefonları 055-287-33-13, 287-33-13 Elvinin əlaqə telefonudur. Daşqının 050-549-59-00, 549-59-00. Elgünün 055-216-16-10, deməli, mobil operatorlarla əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa, Sərkərsən də əlaqə telefonlarını xatırlat. 51-736-57-57. Zəng eləyin, zəhmət olmasa, ürək sözlərinizi, fikirlərinizi toylarınızda gözəl, deməli, məclislərinizdə bəli. Çox özür istəyirəm, Şəmçidən qardaşım yol gəlib, bəlkə o insandır, sizə nə var? Əlaqə telefonlarını xatırlat. 050-497-59-82, Pərviz Qasımov. Təşəkkür edirəm, çox sağ ol. Hüseyin bizə yazır, salam Əminə xanım, sabahınız xeyir olsun, qonaqlarınızı salamlayıram, sizin verilişinizi həmişə izləyirik, sizi Naxçıvandan narahat edirik, xoşdur bizim üçün. Mümkünsə bir İran tərənələri musiqisini səsləndirərdiniz, çox xahiş edirəm, nəzərə alınacaq, təbii ki. Qurtlar Vadisinə görə Sərkər Şəmkirliyə təşəkkürlər, çox sağ olun. Və Qurban Sultanov yazır, sabahınız xeyirli uğurlu olsun Əminə xatun, mən... Qurban yardımlıdan sənin və qonaqlarınızı bayramını təbrik edirəm və burada yardımlı insanlarını təbrik edirəm. Özüm də Sumqayıtda yaşayıram. Çox sağ olun. Tamaşaçımız var xəttə. Göran boydan. Qəbul edək. Alo. Alo. Tamaşaçımız xəttədirmi? Bəli. Bəli. Alo. Tamaşaçılarımız zəng vuranda, siz efirə qoşulanda xahiş edirəm, biz sizi eşidirik. Siz televizorun səsini alın ki, biz sizi telefon vasitəsilə normal eşidək. Elə bir elə kiməsə zəng vurmuşsunuz, telefonda danışırsınız. Həyəcanlanmayın, narahat olmayın. Xanımlarımız zəng vurublar, həyəcanlanırlar. Həyəcanlanmayın, dəyərli xanımlarımız. Çünki efirimiz səmimidir, nə varsa, yəni təbiidir. Zəng vura bilərsiniz, 648-0847 nömrələrini, ürək sözlərinizi bizimlə bölüşə bilərsiniz. Tamaşaçımız yazır, salam sabahınız xeyir, Əminə Xatun xanım. Qonaqlarınızı salamlayıram, çox sağ olun mahniyə görə. Səndən ötürü darıxdıq ki gündə, Allah səni var eləsin, Şamaxıdan Vüsalədir. Təşəkkür edəm, mənim əzizlərim, çox sağ olun. Elə mən də sizlər üçün darıxmışdım və darıxdığıma görə də gəldim sizlərin yanına. 22-88 bizə yazır, salam, sabahınız xeyir. Hər kəsi salamlayıram, Sərkər qardaşımız eşq olsun, Şəmkirdən Cavid qada yazdı. Olsun, Şəmkirlə bugün maşalasın aktivdir. Maşalı ilə hər yerdən aktivdir, görmürsünüz, Naxçıvandır, Gəncədir, bütün... Bütün bölgələrimiz, hər kəsə, bütün izləyənlərə dərin təşəkkürlərimi bildirəm. Hər halda baxırsınız, sevirsiniz və ürəyinizcədir ki, izləyirsiniz əziz tamaşaçılarımız. Mən bizim ev mebel şəhəri haqqında sizlərə məlumat vermək istəyirəm. Verilişimizin sponsoru Bakı-Sumqayıt şoseyinin 7-ci kilometrliyində yerləşən bizim ev mebel şəhərinə sizlərə danışmaq istəyirəm. 70-dən çox brend mağazanı özündə birləşdirən, geniş avto dayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. Burada İtaliya, Türkiyə, Malayziya, Aziya, Çin, Azərbaycan yerli istehsal olan mebellər satılmaqdadır. Qonaq, yataq, gənc, ofis mebelləri və təbii ki, insanlar müxtəlif olduğu kimi zövqlər də müxtəlifdir. Avangard, klasik, modern üslubda mebellər satılmaqdadır. Hər kəsin yolunu gözləyir. Yenicə ailə qurmağa hazırlaşan gənclərimizin, xanımlarımızın yolunu gözlər səbirsizliklə. Yenicə övladınız dünyaya gəlibsə, və gözəl mebel dəstində istəyirsinizsə, balaca balalarımız yatsınlar. Odur ki, bizim ev mebel şəhərinə gedə bilərsiniz. Xatırladım, Bakı-Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticarət Mərkəzinə gedə bilərsiniz. Əlaqə telefonu 012-408-7108, 012-408-7188 nömrələrdən əlaqə saxlaya bilərsiniz. Bizim ev həyatı sev. Çarxı izləyək, ardınca isə davam edək Sərkərin ifası ilə.
Bakı-Sumqayıt yolunun 7-ci kilometrində yerləşən, Azərbaycanda analoğu olmayan möhtəşəm bizim ev mebel şəhəri. Nəhayət ki, sizin xidmətinizdə 50-dən çox brend, ən son dəbli mebellər, klassik, avantgard, modern bir məkanda birləşib. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat avtodayanacaq. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda. Ünvan, Xırdalan şəhəri, Bakı-Sumqayıt şosesi, 7-ci kilometr. Riyad, bizim ev ticarət mərkəzi.
Təşəkkür edirəm. Sərkar, çox sağ ol, minnətdaram. Tamaşaçılarımızın SMS-lərini oxuyum, çünki verilişimizin sonuna az qalıb artıq. Salam, biz Elvini çox sevirik, bir mahnı səsləndirsinə zəhmət olmasa. Elə sonda Elvindən ifa eşidəcəksiniz. Heç də narahat olmayın, məməzlərim. Səbuhi yazır, salam, sabahınız xeyir, qonaqlarınızı salamlayıram. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Axsulu Səbuhi bunu bizə yazdı. Çox sağ olun, dəyərli tamaşaçılarımız, minnətdaram hər birinizə. Və daha sonra SMS-lər gəlib, SMS-ləri oxuyum. Mən sonuncu SMS-ləri oxuram artıq sizlər üçün. Deməli, hər kəsə təşəkkürlərimi bildirəm, indi səsləndirəcəm. Hər kəsə tərin təşəkkürlərimi bildirəm. Elgün, çox sağ ol, minnətdaram. Gəldiyin üçün uğurların bol olsun inşallah və gözləyəcəyik inşallah ki, yenə də səni. Yaxşımı? Yeni-yeni nailiyyətlər əldə elə, çünki həqiqətən də bizim uğurumuzsuz hər biriniz. Elvin, dərin təşəkkürlərimi bildirəm sənə. İnşallah ki, həftənliyin üçüncü günü yenidən görəcəksiniz Daşqın bəy efrimizdə və Elvin bəy efrimizdə yenidən görəcəksiniz. Ümid edirəm ki, ifalarını bəyəndiniz, sevdiniz və bir daha sizin istəyinizdən təbii ki, dəvət eləyəcəyik. Səkər, dərin təşəkkürlərimi bildirəm. Çox istedadlı bir gəncsin. Gözləyirəm səni də efrimdə. Əsafullah, mən də sizə dərin təşəkkürümü bildirəm. Dünya televiziyasının rəhbərinə minnətdarlığımı bildirəm. Biz gənc Sizlər hər zaman işıqlandırırsınız, dəstək olursunuz. Çox sağ olsun. Çox sağ olun. Sağ olun mənim, çox sağ olun. Çox üzr istəyirəm. Bizim hər bir bölgədə yaxşı dostlarımız var. Onlar bizim canımız qurban. Sadəcə efir vasitəsilə biz bir dostumuzu alın çəkəndə başqa birisi incəyir. Ona görə ümumiyyətcə biz sənsələrdən incəyirlər. Ona görə bütün Azərbaycan xalqına salam deyirik. Allah var eləsin hər birinizi. Minnətdaram, valla telefonlarımız dayanmır. İnanırsınız, bu böyük reyting deməkdir. Maşallah olsun. Təşəkkürlərimi bildirəm. Çox sağ olun, Sərkər. Çox sağ olun. Mən də minnətdaram sizlərə. Var olun. Və yenə də buradan bütün Azərbaycan tamaşaçılarımızı dərin təşəkkürümü bildirirəm. Çox sağ olunsunlar, var olsunlar. İfalarınızı bəyəndik. İnşallah ki, hər birinizi gözləyilir səbirsizlə. Əziz tamaşaçılarımız, çox sağ olun ki, baxdınız, ki, saatınızı bizə həsr elədiniz. Və biz də təbii ki, verilişi, proqramı sizlər üçün sevə-sevə hazırladıq. Bir daha sponsorlarıma dərin təşəkkürlərimi bildirəm. Başda baş sponsorumuz Savalan Mebel evi olmaq şərti ilə təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar ki, hər zaman bizimlədilər və bizi bax bu gözəl, rahat, gözəl divan dəstəyindən təmin edirlər. Dərin təşəkkürlərimizi bildiririk və bizim ev Mebel şəhərinə də sonsuz təşəkkürlər. Bakı Sumqayıt şosesi yerləşir. Əziz tamaşaçılarım, sabahları yenidən sizinlə görüşmək ümidi ilə ayrılıram. Sabah gözəl bir bayram proqramımız olacaq. Çərşənbəni hazırlamışıq sizin üçün. Gözəl çərşənbə gününüzü geri gəlmişkən, siz yeni ailənizin qarşıdan gələn o çərşənbə gününüzü təbrik edirəm. Bayramlarınızı təbrik edirəm. İnşallah ki, gözəl şəkildə keçirdəcəyik. Gözəl şəkildə də keçirtmək üçün nə etmək lazımdır? Bu sabaha baxmaq lazımdır mütləq şəkildə. Sonda mən hər birinizin telefon nömrələrini, əlaqə telefonlarını bir daha xatırladım. Sərkər, buyur, xatırlat. Öz nömrəmi də Pərvizin nömrəsində xahiş edirəm. Baş sən 051-736-5757 Pərvizin əlaqə nömrəsi 050-497-5982. Ay xanımlar, zəng vurmayın, niyə tanış olmağa? Zəng eləyin, xahiş edirəm. Toylarınızda, şən günlərinizə, xoş günlərinizə görmək istəyirsinizsə. Daha sonra, deməli, Elvinin əlaqə telefonunu xatırlatmaq istəyirəm. 055-287-3313 və Daşqının əlaqə telefonu 055-549-5900 nömrələsi ilə əlaqə saxlaya bilərsiniz. Özünüzdən müğayət olun. İstedadlı insanlara hər zaman dəstək olmaq lazımdır. Necə ki, biz bir televiziya olaraq hər zaman bu misiyanı öz üzərimizə götürmüşük və dəstək oluruq. Özünüzdən, yaxınlarınızdan, əzizlərinizdən müğayət olun. Sabah inşallah Allah qismət eləsin, sizlərlə bərabər olacaq. Elvin, gəl zəhmət olmasa yanımıza bir gözəl ifa ilə sağollaşaq. İstəyirəm, heç bir sevən ağlamasın, nə yalvarsın, nə yalvarsın. Ayrılığı heç olmasın, əsil sevənlər deyirəm, ayrılmasın. Xoşbəxt olsun yer üzündə, iki sevən, iki sevən. İstəyirəm sevənlər, nə ağlasın, nə yalvarsın. Bu dünyada arzumdur, hamı xoşbəxt olsun. Bu dünyada arzumdur, sevənlər ayrılmasın. Sevənlər yar ağlamasın, sevənlər yar ayrılmasın. Əsir
sevenler ayrılmasın. Dileyirem bütün dünyada hiçbir seven ağlamasın, ağlamasın, ağlamasın. Sevenler yar ayrılmasın. Esir sevenler seven ağlamasın, ne yalvarsın, ne yalvarsın. Ayrılığı hiç olmasın, asil sevenler diyelim ayrılmasın. Hoşbeht olsun yeryüzünde iki seven, iki seven. İsteyirem sevenler ne ağlasın, ne yalvarsın. Bu dünyada arzumdur hamı hoşbeht olsun. Bu dünyada arzumdur sevenler ayrılmasın. Sevenler